Marnoli'de ilk dəfə sadəcə 2 gün, 5-6 yanvar 2023-cü il tarixlərində Türkiyədən gələn neurocərrah professor Erkan Kaptanoğlu və ortoped travmatolog professor Hasan Hilmi Muradlı Marnoli'de yerləşən Go Hospitals'da xəstələri qəbul edəcək. Merhaba, ben Profesör Doktor Erkan Kaptanoğlu, beyin ve sinir cerrahisi uzmanıyım. 5-6 Ocak 2023 tarihlerinde Gürcistan'da Marmuri'de Geo Hospital'de hastalarımızı bekliyoruz. Aşağıda sadalanan sağlamlıq problemleri olan xəstələr müraciət edə bilərlər. Baş beyin və onurğa xərçəngi, epilepsiyanın cərrahi müalicəsi, Parkinson xəstəliyinin müalicəsi, hidrosefaliya, onurğa yırtıqları, skalyoz və kifozlu müalicəsi, onurğa fəqərələrinin stenozu, onurğanın travmatik zədələnməsi. Merhaba, ben ortopedi ve travmatoloji uzmanı Profesör Doktor Hasan Hilmi Muratlı. 5-6 Ocak 2023 tarihinde Gürcistan'da Marnoli'de Geo Hospital'da hastalarımızı bekleyeceğiz. Diz və çanaq oynaqlarının protez əməliyyatı, çanaq oynaqlarının displazasiyası, ayaqlarda, qollarda və əllərdə əyriliyin və qısalığın müalicəsi, qırxların cərrahi müalicəsi, osteoxondroz və osteoporoz, oynaq bətərlərinin zədələnməsi, reumatoid, uşaq ortopediyası, çanaqda anadan gəlmə çıxıb, serebral iflic, spina bifida. Qəbula yazılmaq üçün əlaqə nömrəsi 593 96 98 92.